Əslində bu narazıqlar xeyli vaxt yığılıb. Tək Cahangir əsgərağı yox. Azərbaycanın bütün nəqliyyatına, Azərbaycan əhalisinin qarşısında, ətrafında böyük bir dairə çəkiblər və bunların səyahətinin qarşısını alıblar. Bu sözləri yazıcı Vaqif Nəsib Kanal 13-ə müsahibəsində deyib. Qaldı ki, bu Cahangir əsgərağa qarşı mən deyirəm də bunlar çoxdan yığılıb. Bu Cahangir Əsgərov demək, mən əvvəldən buna rəğbətim yoxdur. Ona görə ki, Azərbaycan neft ölkəsi olduğuna baxmayaraq, həmişə burada Cahangir Əsgərov oraya rəhbərliyə gələndən ən dünya üzrə demək olar ki, biletlərin yuxarı qiyməti Azərbaycan rekord səviyyəsindədir. Mən ona sual vermək istəyirəm. Hələ indi mən o etirazımda demişəm ki, biletimi geri qaytarmaq istəyirdim. 10 gün əvvəl getmədim. Dedilər, Cahangir Əsgərovun idarəsi belə bir qanun çıxardıb ki, demək, baqajsız biletlər geri qaytarılmır. Bu Cahangir Əsgərova sual verirəm, bu hansı qaydadır və bu hansı başla bunu çıxardıblar? Bu hansı ağıllı baş bunu çıxardıbsa, onda bu ağıllı başı Guinness'in rekordlar kitabına salaq bu şey. Belə şey heç yanda yoxdur. Üstəlik, mən Cahangir Əsgərova sual vermək istəyirəm ki, vaxtilə onun arvadı və baldızını Moskvada konsert salonunda çəkən terroristləri rəhin götürmüşdülər. Və milyonlarla dollar pul verib terroristlərə, pul verib, silah pul, nə qədər silah pulu verib və arvadını və baldızını xilasını. Mən sual vermək istəyirəm, o pulları hardan qazanmışdın? Görünür o pulları mı qutarıb? Bəlkə gözün doymur mu? Nə bu qanunlardır, nə şeydir? Azərbaycan niyə bu vəzisi səviyyə düşün? Vaqif Nəsib ölkədə pandemiyanın sona çatdığını, xəstə sayı olmadığını qeyd edib və buna görə hələ də quru sərhədlərin bağlı olmasına etirazını bildirib. Yenə iyulun ikisinə kimi yenə bizdə karantindir. Yəni, Gürcüstanda bizdən 3 dəfə, 4 dəfə xəstə sayı artırdı, bütün quru yollar açıb. Bizdə quru, mən bu yaxından getmək istəyirdim səyahətə. Demək, Qafqaz dağları, Gürcüstan üzərindən Narsikə getmək istəyirdim. Ermənilər də buraxdılar. Kazak milletinden vardı, onu da hamısını bırakıp Azerbaycanlıları bırakmadı. Bu ne cür olur bu? Niye bizim rehberler yüksek seviyeden, oturdukları o yüksek mövqeden öz haklarını görebilmirler, onların vəziyyətini görebilmirler, acınacaqlı vəziyyətlerini görebilmirler. Buna çok təəssüf edirəm ve istəyirəm ki, vaxtilə prezidentə təyyarədə ariya oxuyan belə bir rəhbərləri belə azalın bu cür rəhbərlərini endirəsiz məqamından, xalqın qayğısına qalan, xalqı düşünə bilən adamlar bu işlərə, vəzifələrə şey olmalıdır.